Vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız. Ailənizin xəzərində bu həftənin son həkim işini izləyirsiniz. Bugün də bir-birindən maraqlı qonaqlar, bir-birindən maraqlı mövzularla sizin qarşınızdayıq ki, sizin tibbi biliklərinizi artıraq, tibbdə baş verən yeniliklər haqqında xəbərdar olasınız və təbii ki, qonaqlarımızla sizi sağlamlığınız mövzusunda marifləndirə bilərik. İnşallah ki, bu işin öhdəsindən çox yaxşı gəlirik. Bunu sizdən gələn mesajlar, təşəkkür mesajları deyir və yenə də bizim həkim alt xətt işi Instagram səhifəmizə öz görmək istədiyiniz profildə həkimlər haqqında bizə məlumat verin, toxunmaq istədiyiniz mövzular haqqında bizə məlumat verin ki, biz bu mövzuları da verilişimizdə işıqlandıraq və sizə faydalı ola bilək ki, bugünə qədər bunu edə bilmişik. Çünki bura Xəzər televiziyasıdır, ailənizin Xəzəridir və həkim işi verilişidir. Elə ilk qonağımızla biz çox maraqlı son illərdə çox aktual olan mövzulara toxunacaq. Qonağımızı çox yaxşı tanıyırsınız. Artıq bizim həkim işinin çox sevilən həkimləri siyahısındadır və qonağımız Nərgiz klinikasından dəvət alıb. Tibb elmləri doktoru, fitoterapeut Məlahət xanım Qəhrəmanovanı studiyamıza dəvət etmək istəyirəm. Buyurun, Məlahət xanım. Xoş gəlmişsiniz. Sizi təbrik edirəm. Çox sağ olun. Tibb elmləri doktoru adı almanız münasibəti ilə. Arzu edirəm ki, hər zaman belə Azərbaycan səhiyyəsinə belə gözəl tövhələr verəsiniz ki, bundan da böyük adlara sizə layiq görsünlər. Buyurun, biz başlayaq söhbətimizə və bugün bildiyim qədərilə biz qaraciyər və öd xəstəlikləri haqqında danışacaq. Amma ilk öncə nəzərdə çatdırmaq istəyirəm ki, tibb elmləri doktoru, doktor Məlahət Qəhrəmanova 7 Azərbaycan, 4 Evraziya, 1 dünya patentinin sahibidir və tibb elmləri doktordur, fitoterapeut olaraq hal-hazırda Nərgiz klinikasında çalışır və siz də təbii ki, biz söhbət açacağımız mövzularda Məlahət xanımı tam əminliklə müraciət edə bilərsiniz. Bizim əməkdaşlardan da çox olub ki, bir çox qapıları gəzib problemin həllini tapa bilməyib, daha sonra sizə müraciət ediblər və ən son bura gəldiyinizdə, səhv etməmsə, ICU düşmüşsünüzsə təşəkkür ki, nəhayət ki, mən problemin həllini tapdım məhz Nərgiz klinikası, məhz Məlahət xanım tərəfindən. Bugünkü mövzumuz qaraciyər və öd xəstəlikləridir, kifayət qədər aktual bir mövzudur. Buyurun, başlayaq söhbətimizə. Bəli, təbii ki, biz çox insanlardan tez-tez eşidirik bu barədə və insanlarda ən çox narahatçılıq yaradan mədə-bağırsaq həzm sistemi orqanlarıdır. Bugün təbii ki, həm ekologiya, həm qida ilə əlaqədar olaraq müəyyən problemlərlə insanlar üzləşir. Ümumiyyətlə, yaşlı nəsil arasında ən çox rast gəldiyimiz köp. İndi amma tək yaşlı nəsil deməzdim. Yəni, hər kəs bugün çox şikayət elədiyi bir mövzu var ki, suda içsəm köpürəm. Bunu çox tez-tez eşidirik. Bəli, ona görə mən bu mövzunu bugün burada istəyirəm ki, müzakirə eləmək və insanlara azacıq da olsa yardımımız dəyə bilsin. Buyurun. Və qaraciyərin funksiyası bilirik ki, orqanizmdə çox mühüm rol oynayır. Həm laborator funksiyası, həm depo vəzifəsini yerinə yetirir. Vitaminlərin ən çox sintez olunan bir orqandır və biz çalışırıq ki, öd kisəsinin funksiyasından daha çox danışaq. Çünki həzm prosesi orqanları içərisində öd kisəsinin demək olar ki, başlıca yeri var ki, bu da öd kisəsinin funksiyası pozulduqda, öd sekretiyası azaldıqda orqanizmdə həmin sadaladığımız köp, qəbizlik, müəyyən problemlər üzə çıxa bilir. İnsanlar bugün həqiqətən də bayır yeməklərinə daha çox alüdədir. İş rejimindən asılı olaraq müəyyən qidalara daha çox üstünlük verir ya rejimin normal olmamasından irəli gələn bəzi xəstəliklər. Əsas öd və qaraciyər xəstəliklərində başlıca həzmi pozan, bu xəstəlikləri yaradan səbəblər hansılardır? Bilirik ki, infeksion xəstəliklərdir, parazitar xəstəliklərdir, həmçinin də demək, medikamentoz müalicədən həddindən artıq istifadə edən insanlar və sonunda düzgün qidalanmama, köbut qidadan çox istifadə etmə. Bu dörd amil demək olar ki, həzm sistemi orqanlarında daimi orqanizmə müəyyən fəsadlar yarada bilir. Biz bilirik ki, öd sekretiyası azaldıqda orqanizmdə müəyyən dəyişikliklər yaranır ki, bunlardan ilk öncə də demək olar ki, orqanizmdə gedən müəyyən proseslərdir və vitaminlərin orqanizma normal sorulmamasında bağırsaqların demək olar ki, rolu var ki, bu da öd kisəsinin funksiyası pozulduqda, həzm prosesi normal olmadıqda, hamısı bir-biri ilə, yəni bu 5 orqanın əlaqəli olduğu üçün bu problemlərin yaranması mümkündür. Orqanizmdə gedən bir çox patologiyaların içərisində mən ən çox həmişə öd kisəsinin funksiyasını vurğulayıram. Ona görə ki, öd kisəsinin funksiyası bütün həzm sistemi orqanlarının öz təsirini göstərə bilir. Bilirik ki, ultrasəs
ses müayinəsi zamanı çox tez-tez eşitdiyimiz müəyyən məqamlar var ki, bunlardan da biri ödün divarının qalınlaşması, ödün funksiyasının pozulmasında qatlaşma daha çox nəzərə çarpır. Bəzən həkimlər hətta xılt, qum, bu kimi demək olar ki, qeydlər də apara bilir. Və sonunda təbii ki, bunların daşa çevrilməsi də mümkündür. Amma burada qısa da olsa onu vurgulamaq istəyirəm ki, təbii ki, qaraciyərdən gələn öd qızılı və sarı rəngdə olur. Öd kisəsində qalıb normal funksiyası olmadıqda qatlaşmış öd o zaman yaranır ki, ödün funksiyası normal olmur və fəaliyyət normal olmadıqda kisə ödü tünt yaşıl rəngdə, hətta zeytun rənginə çala bilir. Bu, sonunda bir çox xəstəliklərə səbəb ola bilir ki, bu da insanlarda ən çox rast gəldiyimiz köp, qəyirmə, ürək bulanma, ödün funksiyasının pozulması, bəzən həddindən artıq bilirubinin yüksəlməsi, qaraciyər testlərinin dəyişkənliyi, bu kimi əlamətlərlə biz bunu rastlaşırıq. Və ultrasiyas müayinəsi zamanı həmçinin də qaraciyərdə gedən dəyişikliklər, pi infiltrasiyası, pi distrofiyası, bu kimi böyümə, bu kimi halları biz çox tez-tez rast gəlirik. Burada əsas məqsəd fikrimi söyləməkdə nədir? Ümumiyyətlə, ödün funksiyasının pozulması bulbit, axaliya, bu kimi xəstəliklərin irəli gedişinə də demək olar ki, təkan verir. Ən çox rast gəldiyimiz demək olar ki, qəbizliyə, atonik qəbizlikdə demək olar ki, qaraciyərin ödün funksiyasının pozulmasında başlıca rolu var. Atonik qəbizlik zamanı biz ümumiyyətlə öd kisəsinin funksiyasından danışdıqda qəbizlikdən yan keçə bilmərik. Ona görə ki, əgər öd sekretiyası normal ifraz olunmursa, təbii ki, burada mütləq demək olar ki, qəbizliyə meyillilik yarana bilir. Və burada çürümə və qıcqırma prosesinin getməsi, ödün demək olar ki, kisə ödünün normal ifrazı olmadıqda, təbii ki, bu atonik qəbizliyə gətirib çıxara bilir ki, bu da bağırsaq peristaltikasının zəifləməsi, yoğun bağırsaqda olan əzələrin demək olar ki, funksiyasının pozulması, peristaltikanın zəifləməsi həmin atonik qəbizlik zamanı meydana çıxır ki, bu da öd kisəsinin funksiyasının pozulmasından xəbər verir və uzun müddət insanlar yəni işlədici dərmanlardan istifadə edirlər. Biraz da təmbəlləşdirirlər o bağırsağı. Bəli, həddindən artıq mədə bağırsaq sisteminə müalicələr alırlar, amma öd kisəsinin funksiyası yaddan çıxır. Ona görə də mədə bağırsaq sisteminə aparılan müalicələr istənilən nəticəni vermir və xəstələr sonunda müraciət edirlər həkimlərə dəfələrlə içdikləri həmin o işlədici dərmanlar, siz dediyiniz kimi bərdiş halını alır və o insanlar qəbizlikdən əziyyət çəkərək illər boyu həmin müalicələrdən istifadə edir və bağırsaq peristaltikası pozulur, bağırsaq sekretiyası tam fəaliyyətdən düşür və uzun müddət həmin qəbizliklə insanlar əziyyət çəkməli olurlar. Burada əsas məqsəd ödün funksiyasından danışmaqdır ki, ödün funksiyası bərpa olunduqda düzgün müalicə aparlarsa, o qəbizliyi aradan qaldırmaq mümkündür. İndi çox son zamanlar rast gəlirik kiçik yaşlı uşaqlarda. Bəzən valideynlər deyir ki, 10 gündür, bir həftədir uşaq bayra çıxmır. Yəni bu çox təbii ki problemli bir şeydir. Ən çox bunu vurgulamaq istərdim ki, həmin parazitar xəstəliklərdə, həmin ödün funksiyasının pozulmasında bu qəbizliklə çox tez-tez insanlar üzləşir. İshala meyillilik bəzən arta bilir, qəbizliklə əvəzləşir. Amma bir də onu qeyd etmək lazımdır ki, bu qəbizliyin aradan qalxması üçün bütün vasitələrə əl atırlar. Amma yenə də öd kisəsinin funksiyasını bərpa etmədikləri üçün yenə də həmin vəziyyətlə üzləşə bilirlər. Burada məqsədimiz odur ki, yəni həmin kiçik yaşlı uşaqlarda, həmin böyüklər arasında bunun tam bərpası demək olması üçün düzgün həzm sistemi orqanlarının fəaliyyətinin bərpası olmalıdır. Və öd kisəsinin funksiyası, sekretiyası normal fəaliyyəti olarsa, təbii ki, bunu aradan qaldırmaq mümkündür. Biz dəfələrlə ödün yuyulma prosedurasından danışırıq. Təbii ki, ödün yuyulma prosedurası burada ən önəmli faktordur. Ən önəmli demək olar ki, müalicə metodlarıdır. Bizim klinikamızda təbii üsullarla müalicə mərkəzidir və biz çalışırıq ki, müalicələrin əksəriyyətində demək olar ki, təbii üsullardan istifadə edək. Bax, deyək ki, bir insan siz qeyd etdiyiniz şikayətlərlə yaxınlaşır Nərgiz klinikasına və doktor, mən sizi dinlədim, bu şikayətlər məndə də var. Daha sonra burada müayinə və müalicə taktikası necə aparılır? Yəni, necə müəyyən edirsiniz ki, bu insana məhz ödün uyulmasa prosedur lazımdır, digərinə başqa prosedurlar? Çox gözəl bir sualdır. Təbii ki, ilk öncə diagnostika önəmlidir və laborator müayinələr. Əgər bunlar vaxtında aşkarlanırsa, xəstəlikdə ola bilər təmbəl bağırsaqda olsun. Dediyimiz kimi,
qəbizliyə meyillilik, irsi faktorlar, bu kimi hallarda ola bilər. Amma onu qeyd etməliyəm ki, mütləq, yəni düzgün diagnostika burada önəmlidir. Bəli, biz ultrasəs müayinəsindən də istifadə edirik, lazım olduqda nəcisin ümumi analizində onu da təyin edirik. Xəstələrdə, yəni ola bilər ki, helikobakteri olsun. Yəni artıq anamnesi topladığınız zaman müəyyən edirsiniz ki, yəni bu xəstəyə bu analizlər lazımdır, yerinə başqaları. Təbii ki, o diagnoz olmadıqda ona hər hansı bir proseduranı təyin etmək olmaz. Təbii ki, insanlar müraciət etdikdə ilk öncə diagnostika önəmlidir və düzgün diagnostika aparlarsa, həmin xəstələr o xəstəlikdən tez bir vaxtda azad olur. Təbii ki, dolisigma var, məsələn, bağırsaq uzanması, bəzi insanlarda həddindən artıq peristaltikanın zəif olması, medikamentoz müalicələrdən, antibiotiklərdən uzun müddət istifadə edən insanlarda disbakteriozun qəbizliklə gedən növü də var. Təbii ki, həmçinin də demək olar ki, disbakteriozda ishala meyilli insanlar var. Burada disbakteriozun ən çox nevropatologların müalicəsini alan insanlar, uzun müddət medikamentozdan, antibiotiklərdən istifadə edən insanlar təbii ki, qəbizliyə meyilli olurlar. Və bu qəbizliyə meyilli olan insanlarda düzgün təqdim olunduğu kimi, dediyimiz kimi diagnoz tətbiq olunarsa, təbii ki, onu aradan qaldırmaq mümkündür. Hər bir xəstəliyin vaxtında səbəbi aşkarlanmazsa, o xəstəliyin müalicəsi təbii ki, düzgün getməz. Ən anında düzgün müayinə aparlarsa, düzgün diagnoz qoyularsa, təbii ki, o müalicədə daha effektli və daha təsirli olacaq. Bizim müalicələrin üstünlüyü medikamentoz müalicədən fərqli olaraq ondadır ki, sırf təbiidir, orqanizmdə olan bütün toksiki maddələrin orqanizmdən xarici olması. Bilirik ki, qəbizlik zamanı peristaltika zəiflədikdə köp qaz yaranır. Həmin bu qazın yaranması nəticəsində diafragma sıxılır, ürəkdə taxikardiya artır, təzyiqin yüksəlməsi. Bu kimi hallar insan müşahidə edir. Bəzən onlar heç onu fikirləşmir ki, bu mənim köpümdən ola bilər, qəbizlikdən ola bilər. İnandırım sizi, bu insanların psixoloji durumuna kimi gətirib təsir edir. Çünki bizim bağırsaqlarımız bizim ikinci beynimizdir. Çox doğru. Yəni, fikir vermişsiniz, o qəbizlikdən əziyyət çəkən insanlar daha agresiv olurlar, gün içində daha depresiv olurlar, daha belə tez qıcıqlanırlar ətraf mühitə, nəinki digərləri. Hətta bəziləri deyir ki, bağırsaqlarım boşalandan sonra sanki dünyaya yenidən gəldim. Bəli, çox doğru. Yəni, keyfim belə düzəldi. Yəni, əslində, bunu çox önəmsəmək lazımdır. Bəli, təbii ki, həmin toksiki maddələr qan vasitəsilə orqanizmə sorulursa, həmin o dediyimiz halsızlıq, ürək bulanma, bəzən insanlar onun heç fərqinə də varmır ki, onda qəbizlik var. Bunun problemləri bundandır. Baş ağrı dərmanından istifadə edirlər. Bəzən görürsünüz ki, elə insanlar təzyiq dərmanından istifadə edirlər. Amma əsas kök qaldığı üçün o insanlar istədiyi müalicəni ala bilmirlər. Və ona görə də həkimə getdikdə mütləq bunları nəzərə almaq lazımdır və həkimi məlumatlandırmaq lazımdır. Anamnez vaxtı bəzən xəstələr lazım olan şikayətləri yetərincə çatdıra bilmirlər. Və onu qeyd edirlər ki, başım ağrıyır, ürəyim döyünür, özümü halsız hiss Boğulmam var, narahatçılığım var. Təbii ki, biz burada danışdıqda bəzən allergik, yəni həmin toksinlərin təsiri sayəsində allergik reaksiyaların olması da mümkündür. Çünki öd kisəsinin funksiyasının pozulması bu toksiki allergik reaksiyalarda da başlıca olaraq özünü göstərə bilir. Çünki öd kisəsinin qatılaşmış həmin o öd möhtəviyyatı normal süzülmədikdə qana keçərək bilirubinin, demək olar ki, hətta görürsünüz ki, sayı da artır və onlarda gecə tutma şəkilli qaşınmalar olur və sinir uclarını qıcıqlandıraraq axşamlar görürsünüz, ən çox da yaşlı nəsil arasında tutma şəkilli qaşınmalar olur. Ona görə də qəbizliyin öd kisəsinin funksiyasının normal olması ödün yolma prosedurasını biz ona görə daha çox sevir və tətbiq edirik ki, bu orqanizmin bütün toksinlərdən həm detoks xarakterlidir, həm öd kisəsinin funksiyasını biz bərpa edirik. Həm qaraciyərdə olan toksiki maddələri orqanizmdən xaric edirik. Bundan başqa mədəaltı vəzdə qalan öd qalığını təmizləyirik. Həmçində bağırsaq daşları və demək olar ki, bağırsaqda olan bağırsaq xovlarının tam təmizlənməsinə gətirib çıxarırıq. Burada bizim proseduranın üstünlüyü ondadır ki, sırf təbiidir və bu təbii olduğu üçün orqanizmə çox böyük, demək olar ki, effektiv təsir göstərir. İlk öncə bəzi insanlarda həddindən artıq yaşlı nəsil, istər cavanlarda, istər yeniyetmələrdə Biz öd kisəsindən danışdıqda lambulozu toxunmamaq mümkün deyil. Təbii ki. Bir çox parazitlər var ki, öd kisəsinin funksiyasını pozmaqda daha çox meyillidirlər. Həmçinin də qaraciyərin abstrixoz özü də, ya lambuloz da qaraciyər və öd yollarına
çıxa bilir və ödün demək olar ki, əvvəllər sovetlər dövründə bizdə zondlama üsulundan daha çox istifadə olunurdu və bugün bu proses demək olar ki, çox azdır. Bəzən yeni nəsil arasında buna o qədər də dırnaq arası baxılır. Amma baxın, ödün möhtəviyyatının təmiz olması həzm prosesinin yaxşılaşmasında başlıca rolu var. Çünki biz zondlama zamanı götürülən A porsiyasında mütləq diri lambilozlara rast gəlinirdi. Və o lambilozların orqanizmlə təmizlənməsi, öd axarlarının, öd yollarının təmizlənməsi, bağırsaqda bilirik ki, lambilə ən çox 12 barmaqda, nazik bağırsaqda yerləşir və bunun qalxaraq 12 barmaq vasitəsilə öd yolları, öd axarında daha çox olur. Və seliyin miqdarı artdıqca orada təbii ki, ödün funksiyası pozulur və öd kisəsində həmin o durğunluq, o qatlaşma, o çöküntü daha çox yarana bilir. Ona görə də biz orqanizmin təmizlənməsi, ödün yuyulma prosedurasını çox önəmli bir vasitə hesab edirik. Və ödün yuyulma prosedurası məcazi mənada deyirik. El arasında çoxları bunu tubaş kimi qəbul edir. Bəli, tubaşı ev şəraitində eləyə bilərlər. Amma bunun sonraki mərhələdə düzgün müalicəsi tətbiq olunmursa, onda demək olar ki, həmin prosedura tam əhəmiyyətsiz olur. Çünki ev şəraitində bəzən qrelka qoyurlar, məsələn, bu ingilis duzundan istifadə edirlər, ya yesüntikidən müəyyən vasitələrlə bunlar bu proseduranı edirlər. Amma bunu da nəzarətsiz etmək olmaz. Çünki ödə daş ola bilər, xəbərsiz ola bilərlər, o gəlib düşər öd axarına, daha sonra mexaniki sarılıq yaradar. Yəni bunlar da məncə həkim nəzarəti, həkim göstərişinin olsa daha məqsəd uyğundur. Təbii ki, çox doğru deyirsiniz. Çünki öd kisəsi, yəni belə necə gəldi ev şəraitində aparılan müalicələrdən çox müraciət edən olub sarılıqla. Bəli, müəyyən fəsadlarına müraciət edənlər olur. Amma bunu normal şəkildə, klinik şəraitdə aparıldıqda o çox effektiv nəticə verir. Biz ilk öncə bir gün əvvəl, bəzi xəstələrdə hətta 3 gün biz ona hazırlıq edirik. Bəzi xəstələrdə bir gün ərzində pəhriz təyin edirik. O xəstələr klinikaya yaxınlaşır və orada o prosedur klinika şəraitində aparılır və sonradan bu məqam önəmlidir ki, orada müalicə aparılıb, müalicə tətbiq olunur ki, öd axarlarında, öd yollarında, bağırsaqlarda qalan bütün öd möhtəviyyatı təmizlənsin. Bir insanın bədənində 8 kilogramdan 25 kilograma qədər nəcis kütləsi ola bilir. Əgər bu orqanizmdə, baxın, görün nə qədər daşlaşma, zərər vermə, nə qədər toksiki maddələrin qana sorulmasına gətirib çıxarır. Yediyimiz hər bir qida bağırsaqlar vasitəsilə orqanizmə sorulur. Əgər bu sorulma düzgün getmirsə, lazım olan vitaminlər orqanizmə daxil olmursa, təbii ki, orqanizmdə müəyyən fəsadlar yarana bilir. Vitamin mineral defisiti yaşanır. Təbii ki, həmçinin də biz dəfələrlə, mən bildiyim kimi, siz də dietoloqsınız və çox gözəl də mütəxəssissiniz və buna görə də siz bu anlamda onu demək istəyirəm ki, mövzuya hakiməm. Bəli, ona görə də bu baxımdan götürsək, məsələn, orqanizmə lazım olan kaloraj var, vitamin balansı var ki, bu gündəlik orqanizmin tələbatıdır. Əgər bunu orqanizm gündə bu tələbatla ödənilmirsə, orqanizmdə müəyyən defisitlər yaranır ki, bu da avitaminoza gətirib çıxarır ki, burada əksər insanlarda dəridə yaranan problemlər, qaşınmalar, səpqilər, civzələr, məsələn, bəzi qadınlarda tünt qəhvə ləkələrin əmələ gəlməsi, bu ləkələrlə insanlar görürsünüz ki, uzun illər əziyyət çəkir. Bəzən də insanlar arasında belə bir günəş ləkəsi, hamiləlik ləkəsi kimi deyilən bir deyimlər var. Amma bəzən bunları düzgün araşdırdıq. Metabolizmaya bağlıdır. Bəli. Amma biz bunu düzgün araşdırdıqda baxırıq ki, əksərən öd pigmentasiyasından yaranan ləkələrdir. Ona görə bu düzgün, bu ləkələrin vaxtında düzgün aşkarlanmırsa, səbəbi. Onlar uzun müddət kosmetoloqların yanına gedirlər, müəyyən prosedurlar edirlər, istifadə edirlər, amma effekt ala bilmirlər. Biz bunun dəfələrlə şahidi olmuşuq ki, bu xəstələrdə düzgün prosedur aparıldıqda, ödün funksiyasını, qaraciyərin funksiyasını bərpa etdikdə, bağırsaqların normal fəaliyyətini bərpa etdikdə, yerli müalicə ilə yanaşı, çox effektiv nəticə ala bilirik. Həm ləkələrdə, həm səpqilərdə, istər, məsələn, mədə-bağırsaq sistemində bayaq qeyd etdiyimiz kimi
köpüğün, qəbizliyin olmasında bu çox effektiv nəticə verir. Hı-hı. Ona görə ödün yuyulma prosedurası, biz həmişə bu xəstələrdəki bu problemlər var, onlarla bu proseduru mütləq təyin edirik. Hı-hı, aydındır. Bir məsələ də var, burada yaş məhdudiyyəti var mı? Yəni bu prosedurun aparılmasına təbii ki, ki məsələn, bu xəstələrə olmaz, bu yaşa olmaz və s. Deyəsiniz, təbii ki, kiçik yaşlı uşaqlarda bəzən gəlirlər, bu kolonoterapiya aparırlar, yəni bağırsaqların yulma proseduruna aparırlar. Bəzən uşaqları istəyirlər, deyirlər ödün yulma. 15-14 yaşdan yuxarı biz bu proseduru apara bilirik. Hı-hı. O daha effektli olur. Amma kiçik yaşlı uşaqlar üçün bizim bilirsiniz ki, təbii vasitələrimiz var. Onlarla o təbii vasitələrlə mənim öz ixtiralarım əsasında hazırlanmış həmin məhsullarımızın sayəsində biz bunları demək olar ki, təmizləyə bilirik. Hı-hı. Ödün kisəsinin funksiyasını. Əgər parazitar xəstəliklər olarsa, yanaşı aparılır. Aydındır. Elə ixtiralar demişkən, əziz tamaşaçılar, nəzərinizə çatdırım ki, qonağımız Nərgiz klinikasından dəvət alıb, tibb elmləri doktoru, fitoterapevt Məlahət xanım Qəhrəmanovadır və Məlahət xanım 7 Azərbaycan, 4 Evraziya, 1 dünya patentinin sahibidir və hal-hazırda iş fəaliyyətini çox uğurlu Nərgiz klinikasında davam etdirir. Artıq həm iş yerinə, həm belə deyərdim, pasiyentlərinə sadiq bir həkimdir. Belə tanıyırıq hər birimiz onu və təbii ki, bir çoxlarımızın da məhz şəfa tapdığı bir həkim olaraq hal-hazırda qarşınızdadır. Bugünkü mövzumuz qaraciyər və öd xəstəlikləridir. Mən istəyərdim bax bir az da bu qaraciyər piylənməsi diaqnozuna da toxunaq nə qədər ki vaxtımız var. Çünki bu gündə kimi dindirirsən, deyir, hə, getmişdim UZİ-yə, mənə dedilər qaraciyər piylənməsi var. Yəni ultrasəs müayinəsində bu diaqnozu çox tez-tez eşidirik. Çox tez-tez rast gəlirik. Təbii ki, qaraciyər orqanizmin demək olar ki, filtrdir. Daxili mühitin sabit saxlanmasında ən mühüm orqandır. Və dediyimiz kimi orqanizmdə olan bütün toksik maddələrin zərərsizləşməsi laborator funksiyası daşıyır. Qaraciyərdə aparılır və vitamin deposu olaraq qaraciyərimizi yeganə orqandır ki, özü-özünü bərpa edə bilir. Aha. Ona görə qaraciyərin funksiyasının pozulması, pi distrofiyasının olması, yəni piylənmə ikinci, üçüncü dərəcəli olur. Bəzi insanlarda bu kiçik yaşlarında Botkin xəstəliyi, sarılı xəstəliyi insanlar daha çox belə tanıyırlar. Keçirdikdə onlar xroniki gepatitlərdən əziyyət çəkən insanlardır. Hı-hı. Çünki qaraciyər o qədər də ağrı verən orqan olmadığı üçün, heç bir məsələn sinir ucları olmadığı üçün orqanizmdə ağrı reaksiyası olmur. Hı-hı. Ona görə bəzən insanlar çox arxayın düşür. Yəni kiçik yaşlarımda sarılıq keçirmişəm deyərək o insanlar bir neçə illərdən sonra o çox həzin öz işini görən bir orqandır. Çünki o heç vaxt bəlli etmir ki, məsələn, bugün nə oldu, sabah nə oldu. Bəzi orqanlar var ki, tez ağrı reaksiyası verir. Hı-hı. İnsanlar tez narahat olur, başım ağrıdır. Məsələn, sağ qabırğa altı nahiyədə ağrı olanda öd kisəsini nəzərə alırıq, kürəyə, məsələn, ağrı verir. Bəzən görürsən ki, mədədə ağrı olur. İnsanlar bunu daha tez reaksiya verir. Amma burada xroniki gepatiti olan insanlar, 6 aydan artıq davam edən bu soyuq dəymə ilə olsun, viruslarla, istəyir, infeksiyalarla gedən bu 6 aydan artıq davam edən qaraciyər xəstəliklərinin əksəriyyəti xroniki gepatitlər sayılır ki, bu vaxtında və anında müalicə olunmadıqda illər sonra o çox böyük hətta siroza qədər gətirib çıxara bilir. Hı-hı. Ona görə qaraciyərin funksiyasını qorumaq üçün təbii ki, təbii vasitələrdən daha geniş istifadə olunmalıdır. Çünki nə qədər medikamentoz müalicələrdən biz istifadə edirik, qaraciyəri o qədər yükləmiş oluruq. Bəzən kimyəvi maddələrdən daha çox istifadə edən yerli, yersiz antibiotiklərdən istər kişilər arasında ən çox qaraciyər xəstəliklərinə nədən yaranır? Spirtli içkilərdən. Spirtli, alkollu içkilərə daha çox meyilli olmalı. Bugün energetik içkilərin həyatımıza belə girməsi bəli, də təbii ki, bu xəstəliklərin artmasına gətirib çıxarır. Ona görə də qida rejimi başlıca rol oynayır. Hı-hı. Həyat tərzi başlıca rol oynayır. Düzgən, məsələn, qidalanmama. Bəzən həddindən artıq acılığa meyillilik, həddindən artıq düzgün qidalanmama. Bu kimi hallar həmin xəstəliklərin demək olar ki, törənməsinə gətirib çıxarır. Həmçinin də qeyd etdiyimiz kimi fast food yeməklərindən bugün çox geniş istifadə olunur. Və bu da istər kiçik yaşlı uşaqlarda, istər yeni yetmələr arasında. Mən deyərdim ki, yaşlı nəsil o qədər meyilli deyil. Amma insanlar, ən çox tələbələr, görürsünüz ki, daha çox meyillidir bu kimi qidalara. Ona görə də orqanizmdə qaraciyərin funksiyasını qorumaq üçün müəyyən, məsələn, ümumiyyətlə həyat tərzi deyərdim ki,
normal olduqda qaraciyəri müdafiə etmiş oluruq. Burada infeksiyon xəstəliklərdən də yan keçmək olmur. Qış aylarında olan qrip viruslarından sonra yaranan... Təbii ki, immun sistemi sarsıldığı zaman artıq bir çox xəstəliklərin yaranma riski də artır. Təbii ki, orqanizmdə olan, məsələn, biz qaraciyərdən danışdıqda həmişə öd kisəsini, funksiyasını yan keçmirik. Ona görə ki, qaraciyərlə öd kisəsi, mədə-bağırsaq sistemi, həzm sistemi orqanları demək olar ki, bir-biri ilə sıx əlaqədar olduğu üçün, əgər qaraciyərin funksiyası pozulursa, dediyimiz kimi, həmin pi distrofiyası yaranırsa, öd sekretiyası azalırsa, mədə-bağırsaqda da həmin o özünü biruzə verə bilir. Aydındır. Və bizim son iki dəqiqəmiz qalıb. Mən istəyərdim siz ümumiyyətlə bir anons olaraq tamaşaçıları nəzərinə çatdırasınız ki, Nərgiz klinikasından və şəxsən sizə hansı problemlərlə əhali müraciət edə bilər və bugün Nərgiz klinikasının özəlliyi nədir bu xəstəlikləri müalicəsində? Bizim klinikamız təbii üsullarla müalicə mərkəzi olduğu kimi həm də çox profillidir. İstər androloji müalicələr, istər ginekoloji, istər ortopedik müalicələr, gastroenterologiya bizdə çox geniş demək olar ki, gözəl şöbəmiz var. İstər kosmetoloji, istər, məsələn, görürsünüz ki, müəyyən xəstəlikləri ümumi sadalasaq, lordu, glaznoidu, bax, bunlar göz həkimi, burun-boğaz həkimi, bütün bu demək olar ki, profillər bizdə var. Amma bizim, düzdür, mən təbii üsullarla müalicə, yəni konservativ müalicə metodlarımız da var. İstənilən orqanizmə uyğun olaraq hər bir müalicə təyin olunur. Amma bizim klinikanın üstünlüyü təbii üsullarla müalicədir. Həkimlərimizin əksəriyyəti çalışır ki, təbii üsullardan geniş istifadə etsin və bu təbii üsullarla alınan nəticələr daha effektli və uzun müddətli olur. Bir də qısa da olsa kosmetologiya haqqında danışmaq istərdim. Bizdə kosmetoloji şöbə var. Yəni, yeni yetmələr arasında əgər təbii ki, dəridə yaranan problemlərlə bağlı müraciət eləyərlərsə, bizdə həm yerli müalicə aparılır, həm daxili müalicə. Əgər uzun müddət kosmetologiyadan istifadə edən insanlar var ki, kosmetoloji müalicələrdə istədikləri nəticəni ala bilmirlər, amma biz burada yerli müalicə ilə yanaşı daxili müalicəni də aparırıq və parazitar xəstəliklərin aradan qalxması, öd kisəsinin funksiyasının bərpa olması, bu kimi amillər, xəstəliklərin müalicəsi demək olar ki, dəridə də öz effektini daha gözəl verə bilir. Aydındır. Bunun üçün də gedirik hara? Məhz Nərgiz klinikasına Məlahat xanım Qəhrəmanovanın yanına. Qeyd edim ki, Məlahat xanım Qəhrəmanova tibb elmləri doktorudur. Bir daha sizi təbrik edirəm bu münasibətdən və 7 Azərbaycan, 4 Avrasiya və 1 dünya patentinin sahibidir. Hal-hazırda Nərgiz klinikasında çalışır sizin keyfiyyətli xidmətinizdədir. Mən təşəkkür edirəm sizə, doktor. İnşallah yenidən sizi gözləyirəm studiyamızda. Çox şad oldum. Yeni mövsümdə uğurlar arz edirəm. Sağ olun. Və biz birazdan çox maraqlı qonağımız olacaq. Çox maraqlı mövzuda söhbətimizi davam etdirəcəyik. Təbii ki, biz ətraf mühitdən informasiyanın 80%-ini gözlərimiz vasitəsilə alırıq və hər zaman mən bunu vurgulayıram ki, gözlərimiz dünyaya açılan pəncərədir. Bu pəncərəni təmiz tutmaq lazımdır ki, ətrafımızı, dostlarımızı, işimizi, hər gün gözəlləşən bakımızı, təbiətimizi daha gözəl, daha aydın görə bilək. Amma bunun üçün təbii ki, müəyyən problemlər yarandığı zaman insanlar bu işıqdan, bu görmədən, bu pəncərədən baxmaqdan məhrum olurlar. Bəzən isə həkimlərdən çarəsizsən cavabını alırlar. Amma tibb bütün dünyada inkişaf edir, sürətlə inkişaf edir və nə gözəl ki, bugün ölkəmizdə də tibbin inkişafını yeni-yeni nailiyyətlərimizi görürük və elə bu mövzuda mən dəvət edirəm sizi ekrana bir az daha yaxın əyləşəsiniz, çünki gözlərimiz mövzusunda çox maraqlı faktlar və çox maraqlı mövzumuz olacaq birazdan.